Yüreğim yol çekin, bir köze dön. Yollarda ters kimi uzanıp gülüm. Yuhumdan her gece turnalar geçin. Bilmirim ne oldu aradan bilin. Beni gitse sınav kuşların sesi. Denizin de sesi gün be gün batar. Yubanma azizim beni gel kurtar. Yüreğim kanatlar üstünde yatar. Halıma yanar gerek sensin düşende ya da. Öten günleri vuru yaxşı bak verme bada. Ayrılık bir denizmiş sen uzak yaşa. Ayrılık bir denizmiş sen uzak yaşa. Ayrılık bir denizmiş sen uzak yaşlada. Ayrılık bir denizmiş sen uzak yaşlada. Tez ol bir haber görüm nece sen. Gözlerin necedir gülüşün nece. Yaman darıkmışam ben senden ötürü. Bari bir sonra özün gelince. Yerini bilmirem bilsem gelerem. Köylümü yalarım severem yine. Hezerin üstünde kalkan dumana. Karaşanı büküm getirem sene. Halıma yanan gerek sensin. Düşende ya da öten günleri koru yakşı bak verme bada. Ayrılık bir denizmiş sen uzak yaşa. Ayrılık bir denizmiş sen uzak yaşa. Zümrüt Hanım ayrılık bir denizmiş. Emin verdiğin uzak yaşa. Ayrılık bir denizmiş sen uzak yaşıl ada. Hörmətli tamaşaçılar, sən bir çox təşəkkür edirəm. Mən təşəkkür edirəm, Rüşənə xanım. Çox sağ olun, var olun. Bugün sözün əsl mənasında tarixi bir gündür. Və tarixin yaddaşına inanıram ki, biraz təvazükarlıqdan kənarda olsa, mən də bizim dəyərli professorlarımızla keçirəm. Çünki bax, sizin sayənizdə dincəlirik, buyur, sizə təşəkkür edirəm, Rüşənə xanım. Çox sağ olun. Ki, zövqlü tamaşaçı, musiqini bilən, seçən və sevən tamaşaçı bugün bu efir qarşısında dincəlir, belə gözəl musiqi, çünki bayağılıqdan uzaq, o diringə musiqidən uzaq. Bugün biz əsr musiqinin necə olduğunu, necə yazılmalı olduğunu tamaşaçıya bir daha təqdim edirik. Rüşənə xanım, sizə minnətdarıq. Çünki biz siz biraz
üzr istəyirəm yenə də böyük çıxmasın danışmağı. Yəni sözünə bu günləri efirlərə şəxsən mən getmirəm. Bilirəm. Bu incinməsin. Amma Rövşənə xanım dəvət edəndə məmnuniyyət hissi ilə sevinə-sevinə gedirəm ki, çünki bilirəm ki, Rövşənə xanım sözün əsl mənasında, yəni vallahi bir üzrə görənlik olmasın. Bilirəm, həm savadlı, ruslar nakitinli, həm dünya görüşünüz, o dünyaya baxış rakursunuz tam fərqli olduğuna görə mən sizə sizin varlığınız üçün təşəkkür edirəm. Çox sağ olun. Çox sağ ol əzizim. Hərdən biz də məcbur oluruq. Gözəl xanımdır, gözəl də ürəyi var. Təşəkkür. Mən çox istəyirəm ki, bizim doğrudan sənətimiz uçurum bugün. Bəzən deyirəm bizim incə sənət sanki uçurumun o belə deyə qarşısındadır, astanasındadır. Və bir addım qalıb. Ya xilas etmək lazımdır. Geriyə, yəni geriyə nə mənada ki, uçurumdan yuvarlanmasın. Ya sadəcə belə tamaşa eləyib baxacağıq və görəcəyik ki, artıq bizim incəsənətimiz uçurumun dibindədir. Bu incəsənət deyəndə biz hər şeyi nəzərə tuturam. Teatrı da, kinonu da, musiqini də. Bayaq Zümrüt xanım çox gözəl bir məqama toxundu. Mərhəmə, siz də elə söylədiniz. Yəni bir tandem, sənətkarların tandemi. Emin Sabitoğlu yaradıcılığının qızıl hərflərindən biri Vagif Səmədoğludur. Vagif Səmədoğlunun bəlkə saysız-hesabsız şeirlərini musiqi bəstəliyib Emin Sabitoğlu ki, yəni sayını bəzən deyə bilmir. Və ya Emin Sabitoğlu musiqilərinin ən gözəl ifaçılarından biri Mirzə Babayevdir. Mən çox sevirəm Mirzə Babayev enerjisini, Allah rəhmət eləsin, onun temperamentli oxumasını, pozitiv, yəni o... Səsi elə də güclü deyildin, Zümrü xanım, mən musiqiçi deyiləm. Amma bir aksiyon yanaşması var idi həm də. Artistizm nə qədər güclü idi və o tamaşaçını hətta məcbur da eləyirdi ki, mənə baxacaqsan. Eyni zamanda da mən aksiyon idi, yəni şanson bir ifaçımız. Özü də gözəl aksiyon idi. Mənim qədrimi bilmirlər, həm şey deyilir. Daha çox işlətib oxuyan idi, sözü satmaq. Yox, aksiyon kimi doğrudan bir gözəl aksiyon idi. İvmanta idi, bizim İvmanta. Sadəcə təəssüf ki, ondan aktyor kimi az istifadə elədilər. Çox az filmlərdə çəkildi də. Dərviş Parizi partladır və s. bir neçə. Gözəl aktör. Gözəl aktör idi. Nə yaxşı ki, mən ondan çəkilmişəm. İki filmdə? Ölülər filmində çəkilmişəm Mirzə Babayevna. Bir də ki, Anar müəllimin Qəm pəncərəsi filmi. Qəm pəncərəsi. Mirzə Babayevna hətta bir otaqda da qalmış. Qəm pəncərəsi Cəlil Məmmədquluzadəyə həsr olunan. Bəli, əsərlərində Anar müəllim, həm ssenari müəllifdir, həm də quruluşçu rejissor. Bəli, bəli, bəli. Zümrüt xanım, bax o tandem məsələsi. Bax bugün, gətirək bugün Emin Sabitoğlu irsinin, yaradıcılığının tədrisə, təhsilə. Siz bugün pedagoji fəaliyyətlə məşğulsunuz, dərs deyirsiniz, professorsunuz və bugün gəncliyə Emin Sabitoğlu, məhz bugün Emin Sabitoğlu həsr olunduğu üçün söyləyirəm, irsi necə aşılanır, necə öyrədilir və bugün o gənclərin marağı necədir? Yoxsa elə... Gənclik dediyimiz ancaq bu yeni dambadrum mahnılar, gürültü, Amerikan, nə bilim, Hollywood mahnılarına maraqlar. Elə deyil. Hətta mənim o bir məqaləm var, o bəzən bir ümid, bəzən göz yaşa, elə qoymuşdum onun adını, başlığını. Həqiqətən həyatdır da, ümitsiz də olmaz, göz yaşı da olmadan, kədər olmadan bu həyat həyat deyil. Biraz kədər də olmalıdır. Siz bir məqama da burada toxunum ki, vaxtı ilə filosof bizim görkəmli alimiz Rəhman Bədəlov yaxşı demişdi Emin Sabitoğlunun musiqisində iki cəhət var. Bir, onun kədəridir. Kədər nədən doğur? Kədər ondan doğur ki, həyatda hər şey sən istədiyin kimi olmur. Eləmi də? Amma o kədərdə bədbinlik olmayıb heç vaxt. Emin Sabitoğlunun kədərində bədbinlik də olmayıb. İşıq olubdur. Bir də o sevincidir. O sevincin də çalarları müxtəlifdir. Yəni, burada zarafat var, burada hansısa, hətta dolama var. Bəzən görürsünüz, eləmi? Onda var idi, siz dediniz onun yumor hissi haqqında. Yəni, bu cəhətlər var. Amma bizim o məqalədə mən yazırdım ki, mən gecə çıxmışam konservatoriyadan. Kimsə bizim Cəbiş müəllim filmindən o valisi çalır. Sonra minirəm taksiyə, orada kimsə müəlliməm, sürücüm qulağı asır da, o taksi sürücüsü hansısa bir mahnıya. Və yəni demək istəyirəm ki, mən bugün eşidirəm o mahnıları. Bizim cavan ifaçılar da biraz başqa cür oxuyurlar, biraz başqa yanaşmadır. Amma bu mahnılar bugün yaşayır. Çünki onlar birsiz təxirə salınmaz, ləğv olunmaz mətnlərdir. Və hər yeni nəsil orada nəsə bir özünə yaxın cəhəti tapacaq. Ola bilər yeni aranjmanda və s. ola biləcək. Mən bir cəhəti də burada Emin Sabitoğlunun bəlkə o musiqisinə sirayət etmiş, onun
insanlığından, onun insan xarakterindən irəli gələn cəhəti demək istərdim. Bilirsiniz, mən uzun illər Bəstəkarlar İttifaqında işlədim. Yəni, uzun illər deyəndə mənim ilk iş yerim, ilk məhəbbətim kimi də Bəstəkarlar İttifaqıdır. Mən orada çox mürəkkəb münasibətlər müşahidə elədim. Amma Emin müəllimdə bir gözəl xüsusiyyət vardı. O, heç kimə heç vaxt paxıllıq eləməmişdi. Bilirsiniz, çox özünə güvənli və özünün, bax, o kifayət qədər özünün istedadına arxain idi deyən, onda heç vaxt bir qısqanclıq hissi mən, o nəyə qısqana bilərdi? O sevinirdi. Mənim yadıma gəlir ki, Arif Məlikovun o iki qəlbin dastanı, baleti Özbəkistanda, Daşkənddə tamaşaya qoyulanda, inanın, necə bu sevindi? Başqaları mən tamam başqa bir reaksiyonu və hər dəfə, hər hansı bir yeni müvəffəq əsər olsun, simfonik janrda olsun, hansısa xor əsəri eşidəndə mən onun ancaq sevindiyini görmüşəm və mən onunla çox olmuşam məclislərdə. Mən sevirdim böyüklərin məclisində iştirak etməyi. Mən bir dəfə də eşitmədim ki, Emin müəllim, Emin əmi kiminsə haqqında bir bəd söz söyləsin, bir qısqanclıq xatirinə nəsə desin. Mən onu eşitməmişəm ondan. Öz həmkarlarına çox böyük hörmətlə yanaşırdı. Onların hər bir uğuru elə bil ki, onun öz uğurudur. Və birinci onun, mən deyərdim, həyatda bax, pərəstiş etdiyi, səcdə etdiyi insan Qara Qarayevdir. Bax, bu sevgini, bir müqəddəs sevgini o bütün həyatı boyunca özünə Zümrüt xanım, siz gəldiniz, Qara Qarayev adını çəkdiniz öz pedagogu, yəni ilk iki il ondan amma öncə bir məktəb var idi. Mən biləni Emin Sabit Kövkəb Səfərəliyevadan, səhv demədim ki, soyadına, bəli, Kövkəb Səfərəliyevadan da dərs almışdı. Bəli. Bülbül adına Orta İxtisas Musiqi Məktəbində. Bir doğru mu? Mithət Əhmədovdan da dərs sonra almışdı. Sonra da Mithət Əhmədovdan dərs almışdı. Yəni, yəni bir o, bir söz verir, o şkola keçmək, məktəb keçmək. O məktəb keçmək gəldi Qara Qaraya və sonradan Moskva təhsili və s. Bu, bugün çox vacibdir. Çox yəni, vacib tədris və təhsil çox önəmlidir. Bugün düzdür, Samir, məni narahat eləyən bir şey, yəni ki, ciddi musiqi ilə məşğul olanlar, toy musiqilərini qoyuram, ciddi musiqi ilə məşğul olanlar, yenə də bugün təəssüf eləyirəm ki, bugün azdır gənclər arasında, hətta konservatoriyanı bitirib, bugün ciddi təhsil alan kəslər də öz peşələri ilə, Zümrüt xan, məşğul olmaq istəmirlər. Tamam ayrı-ayrı sahələrdə özlərini göstərirlər, tamam ayrı-ayrı, yəni ümumiyyətlə musiqiyə daxil olmayan və belə-belə də bir işığın öl əzməsini görürük, təəssüf eləyirəm. Bilirsiniz nə vardı o vaxtı bəstəkar olmaq, bax mən bir neçə şərəf idi. Bəstəkar adı özü bir şərəf. İttifaqın üzvü olmaq böyük şərəf. Yəni elit bir peşə idi, Zümrüt xan, elit bir peşə idi. O dövrün elit peşələrindən biri. Çünki Üzeyir bəy var idi də, Üzeyir bəydən gələn, Üzeyir bəy çağırır, Qara Qarayev istəyir getsin, Qara Qarayev Moskvada qalsın. O deyir ki, sən burada lazımsan, Qara, sən axı bəstəkar təkcə musiqi yazan insan deyil. O bəstəkara bir marifpərvər, bir nəsə, bir daha böyük vəzifələr icra edən bir insan kimi var. Qarayev də deyil, mən gəldim, evdə çox fikirləşdim, dedim, Üzeyir bəy düz deyil, mən gələyim, bugün Bakıda olum. Bax, bu cür bir missiya kimi var idi yanaşma. Vətəndaş missiyası. Vətəndaş, bəli, bəli, bax, o var idi. Bax, Emin müəllimdə də çox gözəl insani keyfiyyətlər, onun sevgisi insanlara, dostlarına həddindən ziyadə etibarlı, bəli, olduqca gözəl bir dostu idi. Mənə elə gəlir ki, bu onu çox gözəl səciyyələndirir və onun musiqisinə də haradasa düzdür, bəzən olur, elə dahi əsərlər yazır bəstəkar, amma deyirsən, ondan, məsələn, mən bəzən olubdur, istəməmişəm öz hansısa təəssüratlarımı pozum, deyən kimlənsə ünsiyyətə heç girməmişəm. Yaradıcılıq haqqında yazmışam, bununla bitmiş. Amma Emin müəllimlə ünsiyyətdə olmaq, onu görmək, onu duymaq, həm də mən onu bilirdi, çox böyük şərəfdir, həm də onun portretinə yeni cizgilər əlavə edir. Mən elə gəlir. Xanım, mənim yadıma bir şey saldı, istəyirəm onu deyim. Arif Məlikovun adını tutdu. Ona mənim bir kiçik xatirəm vardı. Deməli, o vaxt bilirsiniz ki, kino musiqilərini Moskva yazırdı və gedirdi, orada otururdu, yazırdı. Və həmin müddətdə mən Xurşudbanu Natavanı təklif elədim Emin müəllimə. Emin dedi ki, Məraq, mənim əlimdə çox işim var, mən gedirəm Moskva, mən də tamaşanı təhvil verməliydim. Təsəvvür, o mənə dedi ki, piyesi oxuyandan sonra sənə bu musiqini Arif Məlikov yaza bilər. Onu get, ona təklif elə. O belə bir insan idi. Bu heç kimdə, o bilə deyərdik, mənim vaxtım yoxdur, mən gedirəm, kimi istəyirsən, ver.
O deyirdi, get Arif Məlikov, Xurşud Banu Natavana musiqi yaza bilər. Hər bəstəkarın, hər rejissorun özünün seçdiyi aktyoru, aktrisası olduğu kimi, hər bəstəkarın da özünün bir ifaçısı olur. Aydın məsələdir ki, Mirzə Babayev, Flora Kərimova, Şövkət Ələkbərova, Hüseyin Ağa Hadıyev və çox-çox bizim tanıdığımız, sevdiyimiz ifaçılar Emin Sabitoğlu yaradcılığını təqdim ediblər. Məram əm, elə sizin özünüzün yaradcılığında parlaq aktrisa simaları olur. Çox olur. Bəsti Cəfərova, Amalya xanım Pənahova, yəni bir o sizin... Frəngiz Mütəlimova. Amma mən daha çox... Sevdərə Nərman var, bılaq. Amma daha çox mən gəlmir, onların adını keçmiş zamanda çəkir. Düz dindi səhnədə var ancaq. Rejissor sonra əziyyət çəkir. O aktrisada istedad qısırlığı olanda, istedad qıtlığı olanda rejissor əziyyət çəkir. Eləcə də bəstəkar düşünür ki, mən bu mahnını yazdımsa bunu Şövkət xanım oxuyacaq. Yoxsa Şövkət xanım, mən bunu kimə verim? Kim oxusun o səviyyədə? Onun səsi üçündür dərələr. Və bir dönəm gəldi, təmaşaçılar bunu gözəl bilir və mənim də yadımdadır, yəni xatirimdədir. Biz sevə-sevə izlədiyimiz Xadicə Abbasova, bir gözəl xanım peyda oldu ekranlarda. Ömrünü deyə bilməyəcəm neçə ilini. Mən bilirəm ki, 6 ilini Türkiyədə yaşadı Emin Sabitoğlu. Amma ömrünün o son dönəmlərdi. Məhz Xadicə Abbasova ilə ailə birliyi, sevgisi və ortaya çıxan gözəl mahnılar. Sən bir sənin bəlkə də yadına gəlməz, amma mən xatırlayıram efirlərdə gördüyüm bir... Mən elə də cavan deyiləm, həm xeyli yaşım var. Mənim yaşım 40-dan yuxarıdır. Yadına düşür o dönə. Mənə maraqlıdır ki, bax, o dövrdə Xədicə Abbasovanın sevgi dolu mahnıları və təsəvvür eləyin ki, məsələn, o bir dəfə İlhamə xanımdan bir film çəkirdim İlhamə xanımın evində, o mənim xatirəmdir. Mən İlhamə xanıma sual verdim ki, İlhamə xanım, Fikrət Əmirovla sizin çox gözəl bir yaradıcılığınız olub. Bu, mənim xatirimdədir. Bunu heç kim... Deyir ki, onun mənə xüsusi sevgisi olub Fikrət Əmirovun. Və o xüsusi sevgidən bu gözəl mahnılar yaranıb. Belə özünə məxsus bir jestlə, özünə məxsus Allah rəhmət eləsin. İlhamə xanım da böyük sənətkardır və mən çox sevdiyim bir sənətkardır və biz ondan çox yaxın idik. Dedi ki, onun mənə xüsusi sevgi. O, deyir, piyanın arxasında oturanda bizim, deyir, bircə baxışımız... Oradan artıq ritmlər, melodiyalar, yəni o piyanonun dillərində artıq dillənirdi Zümrüt xan. Bilmirəm, indi bu dönəmə bir bağlaca bir vərəqləyək, yəni ki, o əlimizdəki o kitab vərəqlədiyimiz kimi. Emin Sabitoğlu ilə nə gözəl kitabı gətirmişsiniz? Bu Ceyran xanımın. Ceyran xanımın. Emin Sabitoğlu'nun tək yeganə övladı. Görürsünüz, nə gözəl bir abidə ucaltdı ona bu bütün yaradıcılığını ehtiva eləyən belə bir tədqiqat işi ərsiyə gətirib onun həyatını, onun ayrı-ayrı əsərlərini, özdə elə əsərlərini ki, onlar çox da ifa olmur orada, simfonik əsərlər haqqında da yazır. Yəni, mən ilə gəl ki, bax, Emin Sabitoğlu haqqında ən müfəssəl informasiyanı burada almaq olar. Emin Sabitoğlu ömrünün 6 ilini Türkiyədə yaşadı. Əlvida o günlər düşüncəsi Emin Sabitoğlu ruhunda, köksündə həmişə çabalayırdı, çırpınırdı. Və mən səhv etmirəmsə Anarın müsahibəsində idi, səhv etmirəmsə Emin Sabitoğlu günlərini sayırdı. Bəli, bəli. Minarəli İstanbuldan gözəl Bakı, Xəzər görünüşlü Bakıya. Və o günlərini sayırdı ki, nə zaman Bakıya dönəcək. Xiffət eləyirdi, darıxırdı və hətta o xatirələrdə belə bir fikir var idi ki, təqvimdən cizirdi. Günləri cizirdi. Doğru mu söylədim? Günləri cizirdi ki... Saatı da Bakı vaxtıydı. Saatı da Bakı vaxtıydı. Bəli. Amma təəssüf o uzaq yaşıl adada qaldı. Təəssüf ki, Emin Sabitoğlu döndü Bakıya və bir dəfəlik döndü. Həmişəlik döndü. Və o dönüşlə, o təqvimdəki o cizgini cizməklə bəlkə də heç Emin Sabitoğlu fərqinə varmadı ki, ölüm təqvimlə gedən yolu daha da tez yaxınlaşdırır. Yəni, bir düşüncə olaraq, psixoloji olaraq. Təəssüf ki, belə yəni, obrazlı desək. Əzizlərim, mən düşünürəm ki, biz bütün məqamlara toxunduq. Əziz, hörmətli qonaqlar, biz Emin Sabitoğlu yaradcılığını bir veriliş içərisində nə qədər vərəqləmək mümkün idisə, təbii ki, illər bəs eləməz, bir disertasiya yetməz, bir doktorluq işi bitməz. Amma bir veriliş boyunca biz nələri sığdıra bildiksiz Ümrüt xanım, bacardığımız qədər Məram əm. Deyəcəyiniz bir söz varmı? Zamanımız yavaş-yavaş daralır. Bir Emin Sabitoğlu xatirəsindən. Mən bir dənə onu deyə bilərəm ki,
Emin Sabitoğlu, bilirsiniz, Zümrüt Hanım da deyir onu, bilir və belədir bu ki, hər adam kinoya, teatra musiqi yaza bilmirdi. Və mənim, bizim qəribə taleyimiz tamaşama musiqi yazdı. Və sağ olsun, mənim indi yadımda, mən dedim, Emin, bu mahnını sən özün oxu. Və o tamaşada, bizim qəribə taleyimizdə özü prologda o mahnını oxuyurdu. Və inanın ki, o mahnı bir gün də mənim yaddaşımdadır. Və mənə elə gəlir ki, Emin'in mahnıları hamımızın yaddaşındadır. Ona görə ki, o çox ölməz əsərlər yaradıb biz üçün qoyub. Təşəkkür edirəm. Zümrüt xanım, sizi sevə-sevə dinləyək. Mən nə demək istəyərdim? Bilirsiniz, Emin müəllimi bəzən onun həmkarları qınayırdılar ki, niyə sən simfoniya yazmırsan, niyə kantata yazmırsan filan. Amma mən bir söz deyim ki, Emin müəllim o mahnı janrında elə zirvələri fəth elədi ki, elə bədii tapıntılara imza atdı. O öz dövrünü həmin mahnılarda ifadə edə bildi. Məsələn, necə vaxtı ilə Şostakoviç simfoniyaları ilə ifadə edirdi və hansısa mahnı bəstəkarı onu edirdisə, biz o 60-cılar, 70-cilər, bax bu nəslin ruhunu Emin müəllimin mahnılarından sezirik və elə nöqtələrə toxunub ki, elə mövzular orada canlandırılıb musiqi səsləri vasitəsilə, elə misraları musiqiləşdirib ki, ki, onlar zaman ötəcək. Bilirsiniz, insanlar böyük ədəbiyyatı və ümumiyyətlə hansı bir romanı oxuyanda nə axtarır? Elə bir özünün hissləri ilə səsləşən nə isə axtarır. Bax, Emin müəllim bunu eləyə bilib, elə simlərə toxunub ki, İllər ötəcək və yenə deyirəm də, bax, biz yenə də o mahnılara qulasacaq, biz sevinəcəyik, biz ağlayacaq, biz kədərlənəcəyik, amma onlar bizimlə olacaqlar. Zümrüt xanım, sözünüzə qüvvət, doğru söylədiniz. Ağlayanda da, sevinəndə də, sevəndə də, doğmamızı, sevdiyimizi itirəndə də mənə elə gəlir ki, Emin Sabitoğlu musiqisinə ehtiyac olacaq. Emin Sabitoğlu musiqisi hansı emosiyanı yaşayacaqsa, hansı hissi yaşayacaqsa bir məlhəm olacaq. O bəstəkar doğrudan böyükdür ki, insan aşıq olur və hansısa bir musiqini dinləmək istəyir. Bax, orada Emin Sabitoğlu var. İnsan doğma birini itirir. Orada Emin Sabitoğlu var. Payız gələndə doğması uçub gedir harasa. Orada Emin Sabitoğlu var. Bəlkə bir dağın döşündə, bəlkə bir lap hətta dərənin dibinə enəndə belə sən içindən bir dərələr haykıra bilərsən. Orada Emin var. Dayaqda ki, kimsə şükür eləyəndə Əhməd Cavadın sözünə yazıldığı şükriyə mahnısı. Şükriyə. Yəni, hər bir o notda, hər bir ritmdə, melodiyada bir Emin imzası var. Emin ruhu var, Emin könlü var. Mən təşəkkür eləyirəm, əzizlərim. Samir, sonda bir gözəl ifa alaq səndən. Və mən təşəkkür eləyirəm. Çox təşəkkür eləyirəm. Hörmətli qonaqlarım, gəldiyiniz üçün, vaxtınızı qızıldan dəyərli, vaxtınızı ayırdığınız üçün. Çox minnətdaram Zümrüt xanım sizə. Təşəkkür eləyirəm. Mərayim müəllim, ömrünüz uzun olsun. Siz yaradın, yaşayın hər biriniz bu sənət üçün, incə sənətimiz üçün, bu vətən üçün. Burada bir cəbhədir. Biz incə sənətimizlə, mədəniyyətimiz, ədəbiyyatımız, musiqimizlə sərhədləri aşırıq. Sənətin sərhəddi zaten yoxdur. Biz vətəni həm də sənət, incə sənət, ədəbiyyat, musiqi ilə tanıdırıq, sevdiririk. Minnətdarım sizə. Belə, hörmətli tamaşaçılar, söylədiyimiz kimi 20-ci əsr Azərbaycan musiqisinin qızıl imzası Emin Sabitoğlunu xatırladıq. O uzaq, yaşıl ada. Ada bizdən nə qədər uzaq olsa da ad yanımızdadır, imza yanımızdadır. Emin Sabitoğlu. Allah sənə rəhmət eləsin. İmzan, möhürün, adın mədəniyyətimiz üçün, incə sənətimiz üçün, vətən üçün var. Salamat qalın. Ala gözlü Senden ayrı geceler Biri kimi uzun olur neyle Bahçamızda Tezden açıp vaxtsız olur neyler
yaşamızda kızıl güller her sen. Tezden açın bahtsız solur neyle. Nergisleri göz yaşla dolanda ben övşenler mahıl gemgin olanda gerer fili gözü yaşla dolanda yasemen saçın yolur neyleyi gerer.
Əziz tamaşaçılar, payızda doğulanlar silsiləsindən noyabr ayında dünyaya göz açan Azərbaycanın çox görkəmli bəstəkarı Emin Sabitoğluna həsr eləmişik bu verilişi. Zümrüd xanım çox gözəl bir məqama toxundu. Melodiya, ritm, mahnı janrı. Və bugün sizlərin çiynində gəlib daşınıb bu musiqilər cavan gənc nəsil davam etdirir. Hə, necə davam etdirir? Onlar necə təqdim edirlər? Bu ayrı mövzudur Zümrüd xanım. Amma bacardıqları qədər, yəni bu bəstəkarları öz ifalarında yaşatmağa çalışırlar. Mən elə gəlir ki, məsələn, Çiçək Yağışı, məsələn, İlhamə xanımın, Flora xanımın ifasında bir imzadır, bir möhürdür. Və bəzən, bax, bu klassik formada oxunan ifalara gənclər fərqli-fərqli improvizələr eləyirlər. Alınan da olur, alınmayan da olur. Mən həmişə efirlərdən deyirəm ki, çox vaxtı hə, alınmır. Ona görə bəzən elə şeylər var ki, ona toxunmaq lazımdır. O bəstəkarın ruhuna, sevgisinə toxunmadan onu elə olduğu kimi təqdim eləyək. Səmir, sözü sənə vermək istəyirəm. Buyur əzizim, Çiçək Yağışını ifa eləyəcəksin. Öncəliklə, mən təşəkkür edirəm. Çünki 20-ci əsrin Azərbaycan musiqi industriyasında öz sözünü, öz möhürünü vurmuş qızıl hərflərlə və Zümrüd xanım çox düzgün qeyd elədi ki, o zamanlar 60-cı illərdə rəqabət böyüdü və bir reformator olaraq reform edən bir bəstəkarımız Emin Sabit. Düz əfsuslar olsun ki, mənə qismət olmayıb, mən yəni yaş nəzəri nöqtəyi baxımından. Ancaq mən Emin Sabitoğlu bəstələrini uşaq yaşlarımdan sevmişəm. Yəni bu musiqilərlə böyümüşəm və inandırım ki, sizə və çox qəribə bir məqam yaşadım. Bir 10 il bundan, 12 il bundan əvvəl mənim bir dostum var idi, Kosmo Energetiki idi. O fəzavi elmlərlə çox maraqlı, numerologiya ilə. Yəni bu belə, o hər zaman mən onunla görüşəndə o Emin Sabitoğlunun musiqilərini dinləyirdi. Çünki burada da üst-üstə düşdü bizim Zümrüd xanımın söylədikləri. Onun musiqiləri, bəstələri bir ilahilik var idi, bir rəng çalarları var idi. Ona görə də bilmirəm, ruhəmmi, o dalğa, frekans, yəni məni ona bağlamışdı, o musiqilərə. İndi o ikinci məsələdir ki, indi nə qədər bunun öhdəsindən gəlirik, gəlmirik. Ancaq doğrudan da Emin Sabit, mən bir daha təşəkkür edirəm ki, belə bizim dəyərli professorlarımızla məni şəxsən dəvət etdiyinizə görə və inanıram ki, bir görəvli olaraq, bir misioner olaraq gələcək nəsillərə bu yükün ağırlığını çalışdığımız qədər düzgün gələcəyinə baxmayaraq ki, musiqinin... Yəni, ruha toxunmadan, incitmədən, Emin Sabitoğlunun könlünə toxunmadan... İnanın ki, bax, biz orada qarmoniyalar var. Hətta mən İlkinə deyirəm ki, bizim klavişə deyirəm, İlkin, minimalizm, yəni minimum. Orada hansı qarmoniyalar var, o qarmoniyalara toxunmaq olmaz. Yəni, o sonra... Şeyh yaxşı da çətin mahnıdır. Çox çətin mahnıdır. Yəni, bu, bilmirəm, biraz risk eləyəcəm. İndi nə qədər alınacaq, alınmayacaq. Ancaq mən yenə də bir daha təşəkkür edirəm. Var olun, çox sağ olun. Sevirəm deyən dodaqları dənizə çıxan qayıqlara günəşə baxan uşaqlara bir yağış yağır gecə səhər Damlası bir çiçək, bir gül, bir arzu, bir səs, bir taleh, bir bəxt gətirir. Hər damlası bir çiçək, bir gül, bir arzu, bir səs. Bəzən bir ümid, bəzən gözyaşı gətirir bu çiçək
yağışı bəzən bir ümid, bəzən göz yaşı getirir. Bu çiçek yağışı. Sevirəm deyə dodaqlara dənizə çıxan qayıqlara günəşə baxan uşaqlara bir yağış yağır gecə səhər damlası bir çiçek bir gül bir arzu bir ses bir talep bir bed getirir her damlası bir çiçek bir gül bir arzu bir ses bir talep bir bahtı getirir. Bazen bir ümit, bazen gözyaşı getirir. Bu çiçek yağışı. Bazen bir ümit, bazen bir yağ getirir. Bu çiçek yağışı. Samir, çox təşəkkür edirəm. Özünə məxsus, ürəkli, ruhlu təşəkkür edirəm. Çox təşəkkür. Əksində, əslində belə musiqiləri gənclər yaşatmalıdırlar mütləq. Zaman dəyişir. Biz elə, təbii ki, keçmişə əsaslanmalıdır gələcək. Keçmişin üzərində bərqərar olmalıdır. Amma bütövlükdə hər zaman elə keçmiş deyib də qala bilmərik, Mərayim mənim. Gənclər gəlməlidir, gənclər davam etdirməlidirlər. Öz nəfəsləri olmalıdır, yenilikçilərə hər zaman qapını açmalıyıq. Biraz dönək xatirələrə, Məram mən, mənə çox maraqlıdır sizin xatirələriniz, bərabər iş birliyiniz. Necə insan idi, çox kaprizli idi mi? Yəni, nəyə görə deyirəm, yaradcılığı ilə bağlı Zümrüd xanım bir musiqişünas professor olaraq bütün o detalları zaten bizə açıqladı və açıqlayacaq. Davam edir hələ söhbətimiz. Xatirələrim də var. Hə, amma mən çox istəyərəm ki, gəlin bir balaca o xatirələrə varaq. Zaten Emin Sabitoğlu illər-illər yaşayacaq filmlərdə, musiqilərdə, tamaşalarda. Amma o xatirələri siz danışmasaz, biz onları bilməyəcəyik. Elə isə buyurun. Siz Emin müəllim üçün ən böyük meyyar insan olmalı idi. Emin müəllim doğrudan da böyük bir insan idi. Onun çox onun atasında olan o yumor var idi, ya, o komedik anlar var. Emin elə gözəl anekdotlar danışırdı, elə gözəl məzəli əhvalatlar danışırdı ki, adam belə boş diyana bilmirdi. Çünki çox o barədə zarafatçıl idi. Məşqə gəlirdi mi o məşq prosesində? Çox gəlirdi, mən sizə deyim. Məşqə gəlirdi, hətta bizim şəkildə var, bir yerdə necə təhminə və zaru biz məşq edirdik, Amalə xanım mahnıları oxuyurdu. O, hər dəfə gəlirdi, bizim birinci mərtəbədə məşq otağımız vardı.
Məsələn, mən sizə deyim, Təhminə Zahur tamaşasını, mən deməli, hələ 80-ci illərdə, siz bilirsiniz, bu çox məşhur bir roman idi. Gənclər onu çox sevirdi. Mən də nəsə romanı oxudum və Anar müəllimə zəng elədim, dedim ki, Anar müəllim, mən istəyirəm bu əsəri səhniyə qoyum. Dedim ki, icazə versəydiniz, səhnələşdirərdim. Dedi, yox, məram, mən özüm səhnələşdirib sənə verərəm, yaxşı ideyadır. Hələ də doğrudan da o piyes yazıldı. Mən məşqlərə başladım. Əlbəttə, onun musiqilərini mən heç fikirləşmədən Emin Sabitoğluna təklif elədim. Və bizə təsəvvür et, dramatik tamaşada 7 mahnı mümkün olan şey deyil. Emin müəllim bura 7, Niyar xanımın sözlərinə 7 mahnı yazdı. Orada nə deyə bilərəm sizə? Bir səhnə var idi, məndə heç cür alınmırdı. Mən o səhnəni bir az qabartmışdım, romanda o yumuşaqdır, bəlkə də yadımdan çıxıb. Hansı səhnə? Yoxdur. O səhnə idi ki, Zaur Təhminiyə şillə vırırdı. Bu, anarda da deyəsən, ona incə yaxınlaşma var idi. Mən deyə yadımdan çıxıb, mən onu nəsə belə fikirləşmişdim o səhnəni ki, bu nəsə Zauru qınayanda, Zaur özü düşünmədən şillə vırırdı. Və təsəvvür, burada bir pauza oynanmalıdır ki, Təhminə deməliydi, bu da şillə idi. Zaur mənim sevdiyim. Təhminə Amalə Pənahov idi, Zaur kim idi? Bəli, Zaur Fuad Poladov idi. Çox içində böyük nəhəng sənətkarlardı. Və bu səhnə alınmırdı. Təsəvvür eləyim, məşqlərin birində, emindim, mən sabahları sənə bir mahnı getirəcəm. O şillə vıran kim o mahnını verərsən. Mən dedim, bəlkə çıxardaq o yeri. Çünki o yerdə pauza çox gedir. Mən melodiyanı verirəm də. Dedi, yox, sən ora mahnı verərsən. Orada Niyar xanımın bir sözlərə incimir dostunun nəsə sözündən belə bir gözəl şeirinə mahnı yazdı. Təsəvvürün onu özü o vaxt, onda Babin idi. Piyaninada yazdı, gətirdi və radistan xaiş elədi ki, onu versinlər məşqdə. Bu mahnını. Deməli, şilləni Fuad vuran kimi təhminiyə orada pauza gedirdi. Pauza gedirdi, bu mahnı gedirdi. Və Fuad onda əlinə baxırdı. Axıcı bir var pauzanı belə musiksiz ya da müşahiyyət musiksiz olsun. Bir də bax, sözlərlə musiki gedir. Və Fuad əlində bu, mənim bu əlim təhminiyə deyil, əl başlayırdı əsməyə. Əl əsirdi və başlayır davranı scenada o deməli, Şillənin əzabıncı. İnanın, o səhnədə, mən sizə deyirəm, bəlkə sizin yadınızdadır, yox mu? İnanın, zalda belə bir hu səs gedirdi. Və iminlə o səhnədən sonra çox vaxtı, bu bilmirəm, artıq valla həqiqətdir, mən deyə onu önləri, o illərdə həmişə iminlə bax bu səhniyə və bir çox səhniyə, təcili yardım gəlirdi. Cavan qızlar onda o qədər inanırdılar. Bunun hamısı nədən irəli gəlirdi? Bax, sizin dediyiniz o fikir, musiqi tamaşadan da üstünlük təşkil edirdi. Musiqinin cəzb qüvvəsi, dəhşətdir. Musiqi çox böyük komponentdir. Çox böyük komponentdir. Orada, deməli, bax, o musiqi ilə bu tamaşa uzun illər anşılaq getdi. Və mən bu tamaşanın elə 80% müvəffəqiyyətin emində görürəm. Bax, mən də ürəyim, mən teatr bilirsiniz ki, nə qədər sevirəm. Bilirəm, bilirəm. Yəni, mən anar yaracılığından müdafiə eləmişəm, amma bütövlükdə mən teatra çox bağladım. Və bütün verilişlərimin, yəni demək olar ki, 90% teatra həsr olunur ki, bugün teatrımız hansı vəziyyətdədir? Bugün mən teatra gedəndə, mən o musiqiləri eşidə bilmirəm. Biz klassikaya dayanırıq, Zümrüt xanım. Klassikanı görürük. Amma yeni yazılan bu seriallara, filmlərə yazılan musiqilər bərbatdır. Bunu mən deyirəm. Dinləyici kimi, yəni bir vətəndaş kimi məni doğrudan narahat edir ki, mənim övladlarım, sizin övladlarınız, nəvələrimiz hansı musiqini dinləyirlər və niyə bugün yaza bilmirlər? Sabit Rəhmanın davamçısı Emin Sabitoğlu oldu. Araz Dadaşzadənin davamçısı, yəni deyək ki, Zümrüt xandı. Məsələn, belə bir, görün, genetika, Rəsuluza davamçısı anar, Bülbül davamçısı. Yəni, biz nədən davam eləyə bilmirik? Nədən nəsillər bugün gəlir? Bax, mən bir kəlmə soruşacağım. Əslində, bir az mövzudan kənarlaşsaq da, məni çox narahat eləyən və yandıran məsələdir ki, bugün mən bir seriala baxandım, musiqini işləndə başımı tutmaq istəyirəm. Mən tamaşaya gedmişəm. Vallahi, billahi, o musiqilərin əlindən yarımçıq durub geç çıxmışam ki, ilahi, bu musiqini kim yazıb? Və bunu hansı
təfəkkür sahibi, hansı düşüncə sahibi bu musiqini nədən gətirib səhnəyə çıxardı baxı? O qədər Zümrüt xanım məni yandıran məsələdir ki, və düşünürəm ki, buna sizlər biraz ayağa qalxmalısınız, sos təbili çalmalısınız, bir reaksiya verməlisiniz ki, olmaz, balam, atam oğlu, Ramiz Rövşən demiş, atam oğlu, belə yazmazlar. Bilirsiniz, siz də tamamilə doğru bir məsələyə toxundunuz. Çünki bədii filmin də, tamaşanın da çox komponenti var da. Orada rəssamın işi var, orada işığın, yəni çox işlər, aktorun oyunu, rejissorun həlli. Ancaq musiqi elə bir incə simdir ki, bu hər bir tamaşada filmdə öz yerini tapmalıdır. Siz təsəvvür edin, bu günləri mən indi, necə deyim sizə, məsələn, gərgin bir səhnədə heç sə vermirlər. Elə bilin ki, litavrlar, tatladın ki, bunlar qiyə qorxunu eləyirlər, dramatik səhə. Musiqi yoxdur, sadəcə olar alət başlayır öz-özünə səs salmağa. Bayaq siz Dədə Qorqud filmindən danışdınız. Mən elə gəl ki, Dədə Qorqud filmindəki o soundtrack-ı biz çıxartsaq, Beyrəyin at üstündə incə boyulum, onu çıxartsaq, Dədə Qorqud filmi çox çılpaq qalar. Razısınızmı Zümrüt xanım, bir musiqişnası kimi? O ekspresiya olmaz oradan. O Dədə Qorqud filmi və yaxud Gün Keçdi filmində. Gün Keçdi. Taksidən düşəndə. Hə, bir axşam taksidən düşəndə. Və o mahnı, bax, indi danışıram, mən o qədər o sənətə bağlı bir insanam ki, Samirt, Gün Keçdi filmindən həmin soundtrack-i biz çıxartsaq, film necə yetim görünər? Burada əsas məqamı danışır Mərahəm müəllim. Emin Sabitoğlu da bir dramaturg keyfiyyətləri vardı, dramaturji duyum var idi. Görürsünüz, o gəlib o səhnəni tamaşa elədi ona və başa düşdü ki, bax, bu nöqtədə, dramaturgiyyənin bu nöqtəsində bir nəsə musiqiyə bir ehtiyacı var. Yəni, onu eşitdi, duydu. Bu, əlbəttə, və çox indi yenə heyvislənək ki, o bir böyük səhnə əsəri opera və yaxud balet janrında yazmadı. Çünki bütün o siz deyən məsələlər elə o filmdə də, də Qorqud filmində də lazımi məqamda hansı musiqinin səslənməsi, o nöqtəni, o epizodu qabardır və səbəb o dramaturji duyum. Ona görə Emin müəllimi hər halda teatrla, dramatik teatrla görüşdürdü, kino ilə görüşdürdü və həqiqətən mənim yadıma gəlir ki, o Ümütfaq onda festivallar, kino festivallarında Emin Sabitoğlu'nun musiqisini bütün kino şünaslar, kino tənqiçiləri qeyd edirdilər ki, məsələn, o vaxtı keçmiş Sovet məkanında Andrey Petrov var idi, başqa gözəl bəstəkarlar vardı ki, hətta Giyə Kançeli də kino üçün musiqi yazırdı və bax, Emin Sabitoğlu'nun da musiqisi o cərgədə qeyd olunurdu. Çünki onun filmlərində, deyirdilər ki, onun bəstəkar olduğu filmlərdə musiqi qəlbidir filminin. Başa çürsü, elə bir o ürəyidir filmin. Elə bilir ki, ürəyi çıxardırıq da o necə ola bilər? Döyünən ürəyidir. O filmlərin tamaşalarda hər musiqi yox. Emin müəllimin musiqiləri filmlərdə, tamaşalarda döyünən ürəyidir. Ən çox filmlərimizə musiqi yazan bəstəkardır Emin Sabitoğlu. Bir də məni çox diqqətimi cəlb eləyən məsələ, hansı ifaçının səsinə, sənətinə uyğun mahnı? Məsələn, Kəpənək mahnısı Mirzə Babayev üçün yazılır. Dərələr Şövkət Ələkbərova ifası üçündür. Mən düşünə bilmirəm, dərələri bugün oxuyurlar, Allah canlarını sağ eləsin. Amma Şövkət xanımın kimi ifa eləyən, o nəfəs verən yoxdur ikinci ifaçı. Mən müdaxilə edirəm. Mən fərdi düşüncəmə görə, mən düşünürəm ki, zaman məkan məfhumu çox önəmlidir. O zamanda ola yaşayan insanlar, o zamanın tələblərinə görə və o zamanda yaradılan musiqilərdə indiki zamandan, indi açıq etiraf edəyək də. Yəni, bugünkü insanlar bugünkü daha texnologiyanın əsrinə çönüblər. Amma o vaxt insanlar, o mən yenə də qayıdıram mənim dostuma, bilirsiniz, o vaxt daha çox ruhla, qəlbinlə, hissiyatla və o vaxtın insanları da fərqli idi. Mən sizə deyim, Emin müəllim, tək tamaşalar üçün deyil, musiqi janrı üçün deyil. İnandırım ki, bu günləri indi aktualdır, indi qaçılmaz bir faktordur ki, bizim toy adətimiz var ənənələr. Və Emin Sabitoğlunun, sözsüz ki, mən musiqi zövqü olan insanların tədbirlərindən danışıram, melomanlardan danışıram. Və inandırım ki, ən çox ifa olunan Emin Sabitoğlu əsərləridir, mahnılardır. İstəyir həzin mahnılar olsun, istəyir lirik, istəyir oynaq musiqilər 6-8 ritmində olur və ona görə mən düşünürəm ki, bu günləri o insanlar, o zövqlərin də körlanmamağı üçün bu təbliğat, təbliğat maşınkası deyirlər də, təbliğat kampaniyası getməlidir və çox düzgün qeyd etdiniz ki, bizim ziyalılarımız, bizim Mərahəm müəllim və eləcə də Zümrüt xanım
tez-tez bu insanları mütləq. Çünki inanın ki, əks halda doğrudan sözləcə, tənəzzürə gedəcək. Əgər biz bu ölkəni seviriksə, biz vətənimizi seviriksə, Zümrüt xanım, biz hər şey vətən üçün. O bir söz var. Yəni, biz çəkilək kənara sücrəmizə. Bəs kimdən öyrənsinlər? Baxın, televizora açıb nə görürük? Elə seriallar, elə proqramlar, elə bir şeylər görüb. Yəni, bu təqdim olunur da, deyək ki də. Musiqini profesionallar yazmalıdır Röşana. Profesional bəstəkar. Doğrudur. Yəni, özünə yalancan bəstəkar deyənlər yox. Reklamlara keçir, reklamlardan sonra Səmir. Məmnuniyyətlə nə ifa eləyəcəksən? Yaşıladı, sən uzaq yaşıladı. Gün keçdi, yoxdur o filmdən. Gün keçdidən... Bir axşam. Bir axşam taksidən düşüb faiza. Reklamlara keçək, Samir Seçim özü eləyəcək. Buyurun. Her sirrimi bilen yar, mene bezen gülen yar. Kaş evimiz bir olsun, evleri köndelen yar. Her sirrimi bilen yar, mene bezen. Evimiz bir olsun, evleri köndelen yar. Elinden tutsun bahar, kendine düşmesin gar. Gülere dönür, bize gül gönderen yar. Elvan güllere dönür,
Hörmətli tamaşaçılar, hoş gördük hər birinizi. Sabahınız xeyir olsun. Payızda Doğulanlar silsiləsindən Payız Gəldinin məşhur müəllifi, sevilən bəstəkar Emin Sabitoğluna həsr eləmişik bugünkü günümüzü. Və studiyamızda Emin Sabitoğlunun yaradıcılığından, fəaliyyətindən və onunla bağlı xatirələrini bölüşmək üçün çox hörmətli qonaqlarımız var. Emin Sabitoğlu 20-ci əsr Azərbaycan musiqisinin ən böyük imzalarındandır, ən sevilən imzalarındandır. Və mən çox istəyərdim ki, bugün burada Emin Sabitoğlu ilə bağlı dostluq xatirələri, yaşanılan anlar, bərabər keçilən günlər, hansı ki studiyamızda əyləşən qonaqlarımız bunu daha gözəl danışacaqlar. İzləyin və gözəl musiqiləri də əlbəttə ki bizim çox sevdiyimiz Samir Piriyev ifa eləyəcək. Mən məmnuniyyətlə sevə-sevə təqdim eləyəcəm. Çünki bu yaxınlarda özüm bir tədbirdə idim və Zümrüt xanım səhnədə çıxış eləyəndə mən az qala ayaq üstə, yəni qalxdım elə ayaq üstə də alqışladım ki və bugün doğrudan da belə insanlara bu cür savadlı, bu cür təqdimat bacaran və bu şəkildə musiqi bilicilərinə o qədər ehtiyacımız var və mən hərdən təəssüf eləyirəm ki, bir dönəm bax, bu nəsil möhür vurdular, imza qoydular və təəssüf ki, yetişən çox azdır, çox təəssüf. Mən bunu hər zaman deyirlər, Rövşanə efirə çıxdısa o tənqidi tərəfdən yanaşacaq. Çox təəssüf ki, bugün tənqidçilərimiz, musiqi şünaslarımız, musiqi bilicilərimiz təəssüf ki, çox azdır. Zümrüt xanım, sizi sevgiylə salamlayıram. Professor, əməkdar, incəsənət xadimi Zümrüt Dadaşzadə. Zümrüt xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Təşəkkür eləyirəm. Zərgərdiniz, zərgər bilər. Mən məmnuniyyətlə ayaq deyirəm, afaq, mən ləzzət aldım, nə gözəl və çox arzu edirik ki, sizlər efirlərə çıxasınız ki, bilirsiniz, ehtiyac var efirlərdə sizin görünməyinizə. Siz çıxmırsınız, görünmürsünüz efirlərdə və bugün meydanı kimlər təəssüf ki, alır və onlar nələr diktə eləyirlər, hansı yönə yönəldirlər, təəssüf eləyirəm. Və çox xətrini istədiyim, illərlə hər zaman belə bir dostcasına yanaşdığım Respublikanın xalq artisti Şöhrət Ordenli Mərayim Fərzəlibəyov. Məram əm, sizdə bir imzasınız. Akademik Milli Dram Teatrı deyəndə mən birinci doğrudan Mərayim Fərzəlibəyov, rejissora baxımından doğrudan Mərayim Fərzəlibəyov. Bu da bir tarix. Bir tarixsiniz. Sağ olun. Xoş gəlmişsiniz. Çox sağ olun. Əzizlərim, xoş gördük sizi. Emin Sabitoğludan Zümrüt xanım bugün danışırıq. 20-ci əsr Azərbaycan musiqisinin ən parlaq imzası. Həm həyatı ilə, həm musiqiləri ilə. Mahnı müəllifinin ən görkəmli bəstəkarı. Xatırlayaq biraz. Buyurun. Bilirsiniz, mən yəqin ki, çox xoşbəxt adamım. Siz indi o mənim çıxışım barədə danışırsınız. Amma yəqin ki, mənim o püxtələşdiyim o mühit, mənim gördüyüm insanlar, mənim təmasda olduğum sənətkarlar, onlar da əlbəttə çox böyük bir təsir eləyib mənə şəxsən. Onları görmüşəm, onlardan öyrənmişəm. Onlara bənzəmək istəmişəm. Və əlbəttə Emin Sabitoğlu, 60-cılar nəslinin ən parlaq nümayəndələrindən birisidir və bilirsiniz o zaman bütün demək olar ki, Azərbaycan ziyalıları, övladlarını Azərbaycan Dövlət Konservatoriyası, Üzeyir Hacıbəli Müqəddəs adını daşıyan o konservatoriya nəzdində olan məktəbə verirdilər, yəni yazıçılarımız, rəssamlarımız, bəstəkarlar öz yerində. Ona görə o elə bir mərkəzi idi ki, elə bir yeri idi, elə bir məkan idi ki, orada demək olar ki, bütün gələcək bizim yazıçılarımız və bəstəkarlarımız orada tanış olurdu. Və əlbəttə Emin Sabitoğlu da həmin məktəbdə oxuyum, amma əslində qalsa, bizim ailələrimiz daha əvvəl bir-birini tanıyıb, çünki Məhməd Arif, Araz Dadaşzadə, mənim babam Məhməd Arif ədəbiyyatçınaz, Sabit Rəhman, orada Rəsulurza və s. və onların övladları sonra estafeti aldılar onların əlindən, o dostluğu davam elətdirdilər. Mənim atam da 7 il oxudu həmin o məktəbdə, sonra əlbəttə ailə ənənəsi üstünlük təşkil elədi, amma dostluq davam elədi. Son günlərinəcə onlar belədən məsləkdaş idilər. Sonra Emin Sabitoğlu, demək olar ki, bütün tamaşalar, Mərahim müəllim, yadınıza gəlsin tamaşaya qoyduğunuz o əsərləri belə, onlara ilk resenziyanı məhz Araz Dadaşzadə yazırdı o zaman. Bax, bəli, çox gözəl bir resenziyalar çıxırdı. Yəni, onlar o qədər bir-birinə etibar edirlər. Zümrüt xan, bu dostluqdan böyük əsərlər yarandı. Bugünkü pəncərədən baxsaq, narahat eləyən bir məqam var. Sənət dünyasında belə böyük bir dostluqları bugün görə bilmirik və o da
qəti şəkildə mane olur ciddi yaradıcılığın parlamasına. Yəni. Bir rəqabət deməyim, bir kin, bir paxıllıq, ayaqdan dartmaq və təəssüf elədiyim məqam sonda nəyə gəlir ziyan vurur? Mədəniyyətimizə, incə sənətimizə. Bugün mən indi hansısa bir teatrın, hansısa bir musiqi məkanının adını çəkib kimlərinsə xətrinə dəyməyəcəm. Amma bizim orada görmək istədiyimiz elə sənətkarlar var ki, oradan küsüb gediblər, inciyib gediblər. Siz çox gözəl vurğuladınız ki, bizim atalarımız dost olublar. Dramaturq Sabit Rəhman, Araz Dadaşzadə, Rəsul Rıza Anar və bu ondan sonra yəni ana bunlar yəni dostluğun davamında gözəl əsərlər gəlib meydana çıxıb. Məramə, bir balaca sizinlə, sizin də çox yaxın bağlılığınız olub və sizin tamaşaların musiqi müəllifi Emin Sabitoğlu. Bəzən elə tamaşalar olur ki, məhz elə musiqi ilə yadda qalır. Orada rejissor da yada düşmür, yəqin ki, təsdiqləyərsiniz. Hətta heç aktor, aktrisa da xatırlanmır. Filmlərdə soundtracklər və tamaşalardakı musiqilər parlaq olduqda tamaşaçı, yəni belə deyək də, sıradan tamaşaçı hətta, o musiqini dinləyəndə, aha, bu evləri köndələn yarda dinlədiyimdir. Bu və yaxud mahnı dağlarda qaldı filan. Bax, gəlin o dönəmə qayıdaq. Hə? Bilirsiniz, bu günləri biz Azərbaycan və Türk dünyasının ən böyük bəstəkarı olan Emin Sabitoğlu'dan danışırıq. Emin Sabitoğlu həqiqi mənada bizim musiqimizin böyük klassikidir. Çünki o, özündən sonra böyük bir iş qoyub gedib. Mənim xoşbəxtliyim oradadır ki, mənim atam Şəkidə o vaxtı poçt müdürü işləyirdi və Sabit Rəhman da qəzet redaktoru idi. Və orada poçtla redaksiyanın çoxlu əlaqələr olub və ona görə də bizim atalarımız dost olub. Mən hələ məktəbdə oxuyarkən teatra böyük həvəs göstərirdim. Atam həmişə deyirdi ki, sən Sabit Rəhmanın yanına aparacaq. Və bir dəfə də elə oldu, məni götürdüm, onda 9-da oxuyurdum. Ya onda gəldik bu musiqili teatrla üzbə-öz binaya. Orada mən Sabit müəllimlə, atam görüşdülər. Və orada da Emin müəllimlə mən tanış oldum. Və bu tanışdıq, mən onda hələ məktəbdə oxuyurdum. Axırıncı da qutarmaq üzrə idi məktəbi. Və orada tanış oldum. Sonra elə oldu ki, mən rejissor sənətinə yiyələndim, Leningrada gedib daxil oldum və gələndən sonra əlbəttə bizim artıq yaradçılıq dostluğumuz başladı. Bilirsiniz, Emin Sabitoğlu haqqında siz bayaq gözəl dediniz. Elə musiqi əsərləri var ki, bu günləri Fransız, Amerika, elə filmlər çəkilib ki, misal, Enni Morricone mahnıları ilə o filmləri xatırlayırlar. O filmləri ona görə Emin Sabitoğlunun təkcə mən heç bir demirəm. Təkcə bir Dədə Qorquda yazdığı musiqilərinə yazsaydı, Emin Sabitoğlu Azərbaycanın və Türk dünyasının tarixında qala bilər. Bircə Dədə Qorqudla. Mən çox bilis nəyə hevsilərəm. Biz sonra yaradıcılıq dostluğu eləyirdik, bir yerdə çox olurduq. O fikri var idi ki, Dədə Qorqud baleti yazsın. Və çox təəssüf ki, bilmirəm nəyə görəsə, o balet yazılmadı. Ancaq mən inanıram ki, elə bir baletmeyster bugün geçişəcək ki, bir vaxt, onun elə o kino musiqisini götürüb, gözəl bir pərdəli balet eləyə bilər. Çünki o musiqi özü deyir ki, mən balet üçün yazılmışam. Belə məzmunlu musiqidir. Sonra bilirsiniz, mən evin müəllimlə, deməli o vaxtı televiziya ana teatrında belə bir televiziya tamaşaları biz hazırlayırdıq. Və onda hələ naturiya çıxmaqdır, bəli, təbiətdə çəkmək zəni. O çətin idi, çünki onda elə bir çiğinə qoyulan kameralar yox idi. Ağır PTS deyilən bir kameralar vardı. Emin müəllim onda mənim Şəkidə bir deməli qocaman müəllim var idi, Məmmədiyə Yusifzadə. O kiçik bir roman yazmışdı. Məsələn, Emin müəllim dedi ki, mən bu romanı oxudum. Çox mənə yaxşı təsir elədi. Mən istəyirəm, sən də oxuyasan. Yəni, onda Emin müəllim artıq məşhur, çox sevirdilər tanrı. Dedi, sən əgər roman xoşuma gəlsə, senariyə eləyə bilərsənsə, mən deyim, Elşad Quliyevə bunu bir teletamaşa kimi eləyək. Mən oxudum, ancaq dedim ki, Emin, burada elə səhnələr var ki, bunu gərək biz
təbiətin qoynunda çəkək, burada yəni tək pavilyonla biz bunu çəkə bilmərik. Dedik, gəl gedə Elşad müəllimdən danışaq. Həqiqi mənada Elşad müəllim də romanı oxudu, bizə razılıq verdi və Emin müəllim onda həqiqi elə elədi ki, bizə deməli PTS verdilər. PTS ilə tamaşa bəlkə birinci televiziyanın tarixində PTS ilə teletamaşa çəkirdik biz. Bu zonada, bu zonada aşığın arzuları. O sizin sizə bəlli olan aşıq Gəncəli dağlar məhz bu filmin fikirləri üçün. Bəli, Brilliant xanım oxuyur da mən o film tamaşa idi. Bilirsiniz, o özü şəxsən bizim bu dostluğumuz var. Görürsünüz, o bir müəllifi üzə çıxartdı. Bir qocaman şəkildə müəllif o Nərman onun həyatından o vaxtı Nərman Məlik Dadaşov oynayırdı. Bilirsiniz, çox böyük bir yəni, tamaşa. Yəni, qazanan mədəniyyətimiz oldu, incəsənətimiz oldu. Zümrüt xanım, biraz musiqi tərəfindən danışaq. Zümrüt xanım, deməli, 2 il Qara Qarayevin tələbəsi olan Emin Sabit oldu. Sonradan üst tutdu Moskvaya getdi oxumağa. Və o öz, mən onun bəzi müsahibələrində deyiləm, simfoniya, yəni bütün o ciddi musiqiləri yaza bilən bir bəstəkar idi Emin Sabit oğlu. Amma daha çox 600-ə yaxın səhv eləmirəmsə, mahnı janrında mahnılar yazdı. Mahnı, bugün biz mahnı janrı deyəndə bir balaca düşüncələr fərqlidir. Daha yüngül, daha yəni rahat bir musiqi. Amma əslində Emin Sabit oğlu yaradıcılığındakı mahnı dediyimiz və bizim dinlədiyimiz o musiqilər yetəri qədər ciddi musiqilərdir. Bilmirəm, bugün mahnı janrına biraz yüngül bir yəni janr kimi baxırlar. Amma Emin Sabitoğlu nədən gəldi mahnı janrına? Bax, mənə sizin fikirləriniz çox maraqlıdır. O daha, dediyiniz kimi, o balet yaza bilərdi, daha ciddi musiqilər, daha. Amma mahnı janrına üstünlük verdi. Bəli, siz tamamilə düz buyurdunuz ki, o Moskvada Şaforinin simfini bitirmişdi. Ondan əvvəl elə Qara Qarayevdə 2 il, hər ili mənə elə gəlir, 5 ilə bərabər bir təhsil idi. O, əlbəttə, həmişə Axıracan özünün əsas müəllimi Qara Qarayev adlandırırdı, onun adını çəkirdi. Onun sinifinin asistenti də olmuşdu. Hətta Firəngiz Əlizadə bir yerdə yazır ki, biz deyir, o sinifdə Emin Sabitoğlu'nun 1-ci simfoniyasını dinləyəndə mən deyir, çox ruhdan düşdüm. Çünki bu əsərin səviyyəsi, onun ümumiyyətlə o fəth elədiyi zirvələr mənim üçün haradasa... Çox qəlizdir, oxumuşam Firəngiz xanımın müsahibəsini. Mən düşünürdüm ki, biz heç zaman belə bir səviyyə özümüz gəlib yetişə bilməyəcəyik o qədər. Doğrudan da simfonik məharəti orada özünü göstərmişdi. Amma mən sizə bir söz deyim. Görünür, Emin müəllimin, bilirsiniz, o melodik istedadı var. Melodiyalar yaratmaq istedadı. Əslində qalsa, heç də hamıya has olan bir keyfiyyət deyil. Hətta böyük bəstəkarlar var. Tarixdə biz onları tanıyırıq. Məsələn, deyirlər ki, Beethovenin özü dahi də, nə bilim, simfonist və s. nə bilim də, möhtəşəm bir zirvədir. Amma o bəzən İtalyan bəstəkarlara həsəd aparırmış siz demək. Onların o melodik gözəlliyi və s. onların operalarının. Əlbəttə, əgər biz tərəzin bir gözünə Beethoven simfoniyalarını qoysaq və hər hansı, məsələn, Bellini'nin, Donizetti'nin operalarını, aydın məsələdir. Bu da böyük bir zirvədir. Amma, bax, belə bir şey, Emin müəllimə belə fitrən melodiyalar yaratmaq istedadı xas idi. Bilirsiniz, o melodiyalar öz təbii gözəlliyi ilə fərqlənir. Özü müxtəlif idi. Çünki onlar müxtəlif mənbələrdən qaynaqlanırdılar. Məsələn, Emin müəllimin siz baxsanız yaradıcılığına, onun, məsələn, o 60-cı illər idi də, o zaman artıq Tofiq Quliyev, Rauf Hacıyev, Cahangir Cahangirov. Reynəsans dövrü idi də, əslində, 60-cı illər həm ədəbiyyatımızın, həm də musiqimizin bir reynəsansı idi əslində. Bəli, həm də belə meyyarlar var idi. Burada təzə söz demək çox çətin idi də, yəni. Amma, bax, Emin müəllimin mahnıları fərqlidirlər. Məsələn, götürək dərələr mahnısı, dərələr. Bu, elə bil ki, daha çox xalq mahnısı üslubundadır, eləmi? Sonra elə mahnısı var onun, deyək ki, şəhər folkloru kimi yazdı, elə payız gəldi və s. Yəni, hər mahnıda bu yeni bir məcrada, yeni ifadə vasitələrini cəlb etməklə çalışır. Mən Ceyran xanımın üzrə istəyirəm bir müsahibəsini oxumuşam, deyir, atam mahnını bəstələyəndə ilk dəfə mənə dinlədirdi ki, bax, bu başqa mahnıya, başqa musiqiyə bənzəmir ki, birdən bənziyər. Yəni, o qədər əvəz olunmaz və təkrar olunmaz musiqilər istəyirdi yaratsın ki, biri-birinə bənzərliyi olmasın. Artıq özü də o məsələyə toxunurdu. Və əlbəttə, bilirsiniz, həm də bizim o bəstəkarların ümumiyyətlə gücü ondadır ki, onların böyük bir əksəriyyəti milli irsi çox gözəl bilirdi.
Hətta, bax, belə deyək də, o yüngül, estrada musiqisi deyirik, pop musiqi deyirik. Məsələn, onun elə mahnısı var, bu Çiçək Yağışı. Belə baxsaq, o mahnıda da muğamdan irəli gələn, razılaşın mənən, o nəhayətsizlik, o sərbəst axın və s. Amma onu janra tabi etdirib və buna deyirlər bədii kəşf, musiqi şünaslıqda belə bir termin var ki, bir-biri ilə uyuşmayan cəhətləri bir araya gətirəndə onda əsl bədii bir tapıntı əldə edir sənətkar. Odur ki, bax, bu cəhətlər əlbəttə Emin Sabitoğlu fərqləndirir. Bütün vücudu ilə, varlığı ilə melodiyadan ibarət idi. Melodiyanı, ritmi bütün varlığında birləşdirirdi. Çiçək Yağışını mən çox istəyərdim ki, Zümrüt xanım, icazənizlə, hörmətli qonaqlarım. Samir Piriyev çox gözəl ifaçıdır. Gözəl ruhu var, gözəl qəlbi var, gözəl ürəyi var. Və mən çox məmnuniyyətlə istəyərəm, Samir, sizi dinləyək. Reklamlara bağlanacaq. Televiziyanın öz qayda qanunu var. Reklamlardan sonra bir balaca söhbət eləyək və dinləyək sizi. Olar mı? Əziz tamaşaçılar, çox sevdiyim bəstəkar, Allah rəhmət eləsin. Doğrudan da 20-ci əsr Azərbaycan musiqisinin ruhu, sevgisi, könlü, qəlbi Emin Sabitoğluya həsr eləmişik verilişi. Reklamlara keçirik, az sonra yenə buradayıq. Çox gözəl musiqilər səslənəcək Samirin ifasında.